Devletimiz bizimledir. Biz ise sizinleyik. Evde kalak, ülkemizi koruyak. Dövlətimiz bizimlədir. Biz isə sizinləyik. Evdə qalaq, ölkəmizi qoruyaq. Dövlət bizimlədir. Biz isə sizinləyik. Evdə qalaq, ölkəmizi qoruyaq. Bizimlədir. Biz isə sizinləyik. Evdə qalaq, ölkəmizi qoruyaq. Dövlətimiz bizimlədir. Biz isə sizinləyik. Evdə qal, ölkəni qoru. Dövlətimiz bizimlədir. Biz isə sizinləyik. Evdə qalaq, ölkəmizi qoruyaq. Dövlətimiz bizimlədir. Biz isə sizinləyik. Evdə qal, ölkəni qoru. Dövlət bizimlədir. Biz isə sizinləyik. Evdə qalaq, ölkəmizi qoruyaq. Dövlətimiz bizimlədir. Biz isə sizinləyik. Evdə qalaq, ölkəmizi qoruyaq. Dövlət bizimlədir. Biz isə sizinləyik. Evdə qal, ölkəni qoru. Dövlətimiz bizi qoruyur. Biz isə sizi qoruyuruq. Evdə qalaq, ölkəmizi qoruyaq. Dövlətimiz bizimlədir. Biz isə sizinləyik. Evdə qalaq, ölkəmizi qoruyaq. Dövlətimiz bizimlədir. Biz isə sizinləyik. Evdə qalaq, ölkəmizi qoruyaq. Dövlətimiz bizimlədir. Biz isə sizinləyik. Evdə qalaq, ölkəmizi qoruyaq. Dövlətimiz bizimlədir. Biz isə sizinləyik. Evdə qalaq, ölkəmizi qoruyaq. Dövlətimiz bizimlədir. Biz isə sizinləyik. Evdə qalaq, ölkəmizi qoruyaq.